Bu forumda biz yeni bilik və bacarıqlar qazandıq. Bir sahibkar olaraq öz fəaliyyətimizi genişləndirmək üçün bizə müəyyən məlumatlar verildi. Eləcə də təsərrüfatlarımızı, eləcə də digər sahibkarlıq subyektlərini inkişaf etdirmək üçün bizə önəmli məlumatlar çatdırıldı. Bu isə o deməkdir ki, Tovuzda keçirilən gənc sahibkarların forumu məqsədinə çatıb. Çünki forumun keçirilməsində məqsəd də gənclər arasında sahibkarlıq fəaliyyətinin təşviqi, mövcud dövlət dəstəyi mexanizmləri barədə onların məlumatlandırılmasıydı. Bu forumlarda iştirak etməyin bizə faydalı ola biləcək nələrdən istifadə eləyə biləcək bunları daha yaxından bilirik. Forumda gənc sahibkarların eyni zamanda dövlət rəsmlərinin iştirakı biz gənclərə, gənc sahibkarlara bir motivasiya verir. Mən inanıram ki, gənclərin bir arada şəbəkələşməsi ölkə investisiyasına qoyulan yatırımlarda gələcəkdə də öz sözünü və töhfəsini verəcəkdir. Bizim şirkətimiz Azərbaycanda milli pilotsuz uçuş aparatlarının hazırlanması üzərində çalışır. Bizim məhsulumuzun adı İstiqbaldır, hansı ki biz bunun adı qədim türk lüğətində gələcək deməkdir və bizim məhsulumuz hazırda ölkəmizdə həm müdafiə sənayesi istiqamətində, həm də mülki aviasiya sektorunda çalışması üçün nəzərdə tutulur. Forumda dövlət qurumlarının gənclər sahəsində fəaliyyət göstərən ictimai təşkilatların nümayəndələri və sahibkarlıq fəaliyyəti ilə məşğul olan, həmçinin bu sahəyə maraq göstərən 100-dən çox gənc qatılıb. Əmək bazarına daxil olan gənclərin sayı il ərzində 100 mindən artıqdır. Bu deməkdir ki, hökumətin qarşısında hər il 100 minə yaxın və 100 mindən artıq iş yeri yaradılması bir öhdəlik vəzifəsi dayanıb. Gənclərin inkişafı, gənclərin sahibkar kimi inkişafı bu prosesə bir dəstəkdir. Çünki sahibkarlıq özü də iş yeri yaradan bir istiqamətdir. Qeyd edək ki, Tovuz 2022-ci il üçün gənclər paytaxtı seçilib. Gənc sahibkarların forumu da bu layihə çərçivəsində keçirilən tədbirlərdəndir. Al Məmməd Nəbiyev, Əntiqə Fərəcova, AzTV Xəbər.